İzləyicilərimiz Ram Romay Turizm Agentliyinin nümayəndəsi mən Nurlan sizi növbəti evimizdən salamlayıram. Evimizin həyətini təqdim etmək üçün gedirəm. Baxın. Həyətimiz çox geniş həyətdir. Belə ağacımız, həyətdə ayaq yolusu var. Belə nar ağacları var, çox gözəl bar gətirib. Və belə üzüm talları var. Düzgün şəkildə arıtlanmasa da, yəni gözəl bir yerdir. Və sizə aşağı hissədən başlayıram göstərməyə. Baxın, bura çox gözəl şəkildə samovarımız, manqalımız yerləşdirilib və sizə hal-hazırda hamamımızı, sanitar qovşağımızı göstərmək istəyirəm. Aşağı hissədə olur. Budur. Bütün minutka ilə, yəni anında qızma imkanı var suyumuzun. Bax, belə bir burada yerləşir. Və çöldə də əl yumaq üçün yerimiz var belə. Və indi isə aşağı otağımızı keçirəm. Bura belə birinci mərtəbədir, yəni belə deyim. Bura yataq otağıdır. Burada tək bir çarpayı və belə bir şkafımız var. Tək çarpayımız burada, şkafımız burada yerləşir. Və bundan sonra sizə növbəti mətbəximizi göstərmək üçün gedirəm. Hal-hazırda kuxnamızı təqdim etmək üçün gedirəm. Yəni mətbəximiz belə çayniki filan hər bir şey var. Belə mətbəx mebeli yığılıb. Paltar yuyan maşınımız, soyuducumuz, hər bir avadanlıq var. Burada belə bir qabaq stolumuz da var. Aşağısı da çox sərin olur, belə deyim. İndi isə ikinci mərtəbəni təqdim etmək üçün gedirəm. İkinci mərtəbəni təqdim etmək üçün gedirəm. Və burada belə bir balkonu var. Buradan açılan mənzərəyə baxın, dağlarımıza. Tam ətraflı olaraq çəkin, zəhmət olmasa. İndi isə ikinci mərtəbəmizdə. Baxın, zal otaqdır, çox genişdir. Belə bir divanı var, yatmaq da olar, yəni burada. Belə bir qabaq jurnalinin stolu. Qaz peçimiz, 2 dənə yataq otağı və başda da bir zal otaq var. Bu yataq otağından başlamaq istəyirəm. Baxın, necə də gözəl zövqlü rənglərlə seçilib. Belə bir şkafımız var. Və digər otağımızı göstərmək üçün gedirəm. Baxın, bura hal-hazırda işıq yanmadığı üçün belədir. Bu 2 çarpayı burada var, belə tək çarpaylardır. Belə bir şkafımız var. Və növbəti baş üstə də yerləşən otağımıza gedirəm. Burada taxtımız var. 2 nəfər burada asanlıqla yata bilir. Və belə bir tək çarpayımız var. Baxın, qabaq stolu filan, yəni hər cür qonaqlarınızı qarşılamaq üçün burada yer də var. Əziz bizi izləyənlər, əgər bu evimizi bəyəndinizsə 055-950-5131 nömrəsini yığın, ətraflı danışaq, digər xidmətlərimizin də məlumat alın. Təşəkkür edirəm, sizinlə mən Nurlan idim.